Çok güzel. Biz bugünlerim Quba rayonu Püstəqasım kəndindeyiz. Demek Memedova Güler babamız gildeyiz. Çok güzel, çok şad olduk. Uğurlar bol olsun, melekler bol olsun. Ve gördüğünüz gibi Çağdaş Təhsil Komandası olarak Quba rayonu Püstəqasım kəndi, hörmətli tamaşaçılar, hörmətli şagirdlerimiz, valideynlerimiz. Quba rayonunun en uzgar kentlerinden biridir. Ve o cümleden Qonaq kent yolundadır, Təngəltı yolundadır. Bizim dağ kentlerimizden biridir, uzgar kentlerimizden biridir. Bugünler biz buraya qonaq gelmişik, bizim Memedova Güler balamızdan bağlı. Gördüğünüz gibi Çağdaş Təhsil Qəzetinin xüsusi buraxılışı Azərbaycanın her yerinde. Quba'da, Qusar'da, Astara'da, Respublikanın bütün rayonlarından güzel məqaleler hazırlayacak. Təbrik edeyim. Burada da bizim güzel balamız hakkında gördüğünüz gibi. Hoş gelmişsiniz. Çok sağ olun. Hemşe böyle şenliklerden. Bizim güzel balamız hakkında gördüğünüz gibi Güler balamız hakkında böyle məqale işlemişik. Təbrik edeyim. Güler balamız, təbrik edeyim. Uğurlarım bol olsun. Nailiyyətlerim bol olsun. Her zaman vətənimizin başını düz eləyəsən, buna bir işçiyat olarak görəsən. Özünü təqdim edə görürüm. Adın familiyə nədir sən? Güzel olalım. Adım Memedova Güler. Valid. Çok güzel. Memedova Güler, valid kızı, Quba rayonu Püstəqasım kənd. Tam orta məktəbdir. Ne sensin şagirdsin? 3-5. Eləş, güzel bana. Eləş. Gələcəkdə inşallah böyüyəndə kim olmaq istəyirsən? Müəllim. Müəllim olmaq istəyirsən. Çok güzel. Bu da belə görsənir ki, sənin müəllimlərin daha çox sevdirdiyi üçün, müəllim sənətin peşəsini sevdirdiyi üçün sən müəllim olmaq istəyirsən. Ona görə də burada bizim çəkilişimiz vasitəsilə bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürümüz bildiririk. Sağ ol deyirik. Yaxşı, müəllimlərdən ən çox sevdiyin hansılardır? Müəllim rəhbərini sevirsən, biz də məktəbi direktor başda olmaqla bütün müəllim kollektivimiz adımızdan sağ ol deyirik, dərin təşəkkürümüz bildiririk. Hə, uğurlarım bol olsun, nailiyyətlərim bol olsun. Aynən, Allahdan heç bir evi böyüksüz eləməsin, asaqqalsız eləməsin, avrusəsiz eləməsin. Mən istəyirəm ki, siz özü təqdim edəsiniz, öyrə sözlərini deyəsiniz. Mən də Gülərin nənəsi Məmmədova Beyzada. Mən də təbrik edirəm Güləri, hamı nəvələrimi belə şad günlərini görür, belə çəkilişlərini görür. İnşallah. Yaxşı oxusunlar, büyük işlər sahibi olsunlar. Amin. Nənə, uğurları bol olsun. Uğurları bol olsun. Nailiyyətləri bol olsun. Onun olsun ki, ali məktəbə qəbul olsun. Biz də gələk bizim çəkilişimizi aparan bizim köməkçimiz Müsal bəydi. Mənim də adım Müsaldır. Kəlbəzər, Müsal Kəlbəzər mənə. Müsal İslamov bizim həm baş rektor müavinidir. Və o zümrədən də bizim bölgə əməkdaşımızdır. Təbrik edirik. İnşallah o gün olsun ki, biz də hamımız gələk. Gözəl ali məktəbə qəbul olsun. Biz də gələk burada inşallah gözəl çəkiliş yaparaq. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Hər zaman vətənimizin başını uzaq eləsən, gözəl bol olsun. Amin Allah. Demək, neçə nəvəniz var Aynənə? 6 oğul nəvəm var, 6 dənə qız nəvəm var. Allah sağlasın. İnşallah hər birindən bağlı gözəl çəkilişə gələk. O biri nəvələrində uğur və nailiyyətlər çox olsun. Təşəkkürlər, minnətlərim, sağ olun. Demək, bu çəkiliş vasitəsilə biz Güler balamızın atasını da təbrik edirik. Gözəl gündə gəlibsinizmişiz. Bugünlərin bizim Valid bəyin ad günüdür. Biz bütün Çağdaş Təhsil Komandası olaraq Valid bəyə ad günü münasibətən təbrik edirik. O gün olsun ki, inşallah gələcəkdə övladların hər zaman xoş xəbərlərini görsün, xoş xəbərlərini eşitsin, ali məktəbə qəbul olsun və övladların hər bir ali məktəbə qəbul olsun. Biz də gərək gözəl çəkiliş yaparaq. Əlbəttə ki, bütün valideynlər övladları üçün daha çox əziyyət çəkirlər. Mən Allahdan da səni də əsir eləməsin, anasını da əsir eləməsin, anasına da sağ ol deyirik, sizin tərbiyənizlə məşğul olduğu üçün uşaqlar. Atasına da sağ ol deyirik, sizin vətənpərvər yaxşı böyüməyə üçün. Babanın adı nədir? Şahbəddin. Şahbəddin bəy. Yaşayır da həyatda. Allah ona da ömür versin və inşallah hər zaman nəvələrini gözəl günlərini görsün. Nənəmiz də əsir eləməsin, babamız da baba olasın. Sağ olun, təşəkkürlər, minnətlərim. Sağ olun. Çox gözəl. Kim oğlu? Ramin oğlu.
Sağdaş təhsil komandası olaraq demək Qusar şəhərində biz bütün rayon məktəblərlə bağlı gözəl çəkilişlər aparmışdıq. O cümlədən istedad şagirdlər, əlaçılar, şeir deyənlər, idmançılar o şagirdlərlə adlan getmişdik. Onlardan birində bizim qoçaq balamızı təbrik edir. Arzu edirik ki, ən yüksək adlara layiq görülsün. İnşallah bundan da yüksək adlara layiq görüləsin. Ayxan balamız, inşallah. Və mən istəyirəm ki, gələcəkdə hansı peşən sahib olacaqsan, o haqda danışasın. Kim olmaq istəyirsən gələcəkdə? Polis olmasın. Ay maşallah. Arzu edirik gələcəkdə polis olasan. İnşallah bizim vətənimizin qanunlarını qoruyasan, qanun keşində olasan inşallah. Bax, gördüyünüz kimi, hörmətli şagirdlərimiz, hörmətli tələbələrimiz, Sağdaş Təhsil Qəzetinin xüsusi buraxılış olan şunun alımızda bizim, buyurun, yaxınlaşdırın müəllim, gördüyünüz kimi bizim qoçaq balamız haqqında məqalə verilibdir. Bəli, biz də Sağdaş Təhsil komandasını sənə təbrik edirik. Çalış ki, birinci növbədə bizim jurnalın üzü qalında olan cənab prezidentimizin adına layiq ol həmişə. Vətənimizin adına layiq ol həmişə. Və o cümlədən də bu jurnalın adına layiq ol həmişə. Və atanın, ananın adına layiq vətəndaş ol, övladı ol və vətənimizin başını üzəri. Oldu mu qoçaq balam? Məktəbində ən çox sevdiyin müəllimlər hansı müəllimlərdir? Hansı müəllimləri daha çox sevirsən? Ən çox. Adlarını deyə bilərsən? Nədir müəllimlərin adları? Elvira Zəkirov. Elvira? Zəkirov. Zəkirov. Gözəl bala, sən bizim Ayxan balamızın bacısın, elə mi? Adın nədir sənin? Aysun Mühibəliyev. Aysun balam, sən neçə doğulursan? Mən 7-yə çıxmışam. Çox gözəl. Sən böyüyəndə kim olmaq istəyirsən? Müəllimə. Müəllimə. Arzu edir ki, hər bir övlad, yəni hər biriniz öz arzunuza çatasınız. Və bizim qoçaq balamızın nə gözəl gözəl gözləri var. Sənin adın nədir? Nədir sənin adın? Adı nədir? Amir. Amir balam. Sən ne güzel belə tellərin var, ay Allah, ne güzel tellərin var. Təbii ki, inşallah arz edirəm ki, bizim bu qoçaq balamızda inşallah orta məktəbi geçsin. Qardaşı kimi, bacısı kimi, bu da bizim Azərbaycanımızın dəyərli vətəndaşı olsun, yaxşı olsun. Gələcəkdə hansı sənətin peşən sahibi olmanıza baxmayaraq, birinci növədə vətənimizin dəyərli vətəndaşı olasınız. Olur mu qoçaq bala? İnşallah. Sən də söz verirsən, bax üzünü tut kameraya, bax o çəkən kameranı çəkən. Bizim Müsal İslam oldu. Demək, bölgə müxbiridir. Nə söz verirsən? Bax, o mənim adım Müsal Kəlbəzəlidir. Çağdaş təhsilinin rəhbəriyəm. Nə söz verirsən bizə? Gələcəkdə necə şagird, necə tələb olmağına söz verirsən? Mən gələcəkdə yaxşı tələb olmaq istəyirəm. Və gələcəkdə yaxşı vətəndaş olmağına söz verirsən mi? Biz de sana söz verdik ki, Çağdaş Təhsil komandası olarak her zaman senin qulluğunda ve senin hakkında güzel çekiliş edilir. Ama müəllimlərlə beraber sizin yaxşı vətəndaş kimi yetişməyiniz en çok əziyyət olan sizin valideynləridir. Atadır, anadır. Onlar ananız sizin təlim tərbiyə olmanız üçün əziyyət çəkir. Adı nədir ananızın? Zarim. Zarim Axan. Elə mi? Bunların bizi sağ ol deyil. Anana sağ ol deyilsən, təşəkkür edirsən. Ata, əsas əziyyət çəkən atadır, zəhmət çəkən atadır. Atanın adı nədir? Ramin. Ramin Bey. Ramin Bey, hansı ayda çalışır? Ne işinde işledin, bacısı? 104 qəza xidmətində. Ne qəza xidmətində? 104. Çox gözəl. Görürsünüz, qaz xidmətində işledi. Yəqin ki, sən ən təhlükəli işdi, o işdə işləyə, əllərin zəhməti ilə özünü təhlükə ataraq, sizin yaxşı böyümən üçün özünü əziyyətə çalır və siz də çalışın ki, atanın, ananın əziyyətini yerə qurmayacaqsınız. İnşallah. Təşəkkürlər, minnətdaram. Müsal, sənə sağ ol. Təşəkkür edirəm. İnşallah sən də balan haqqında inşallah gələb biz gözəl bir çəkiliş yaparız inşallah. Uğurlarım bol olsun. Sağ ol. Bax, bəs biz istəyirik ki, müəllimlərin bir neçə nəfərin adlarını deyəsən. Hansı müəllimi daha çox sevirsən? Mahirə müəllimə. Mahirə müəllimə və Elvira müəllimə. O müəllimlərin hər birinə də biz öz çəkilişimiz vasitəsilə təşəkkür edirik. Sağ ol deyirik. O gün olsun ki, həmişə vətənimizin başını üzə deyəsən. Sağ ol, minnətdaram.